Salam, hadisənin bugün olan buraxılışına baxırsınız. Studiyada Bahadur Şakiroğludur. Salyanda rayon sakini bir ailənin 3 üzvünü güllələyib, özü isə polis tərəfindən tutularaq dəmir barmaqlılar arxasına salınıb. Güllələmə hadisəsi axşam saatlarında Salyan rayonunun Yenikənd kəndində qeydə alınıb. Belə ki, həmin kənd sakini 21 yaşlı Rəşad Məmmədov üzərində gəzdirdiyi toz 8 markalı tüfənglə həmkəndləri Xədicə Didarovanı və onun qızı 17 yaşlı Baharı, 15 yaşlı oğlu Xanqulunu güllələyib və hadisə yerindən qaçıb. Yaralılar dərhal Salyan rayon mərkəzi xəstəxanasına çatdırılaraq əməliyyat olunublar. Güllə yaralanması ilə 3 şəxs daxil olub. Didarova Xədicə, oğlu Xanqulu və qızı Bahar güllə yaralanması ilə Salyan rayon mərkəzi xəstəxanasına daxil olub. Axşam saatlarında onlara əməliyyat aparılıb. Döş qəfəsinin, deməli, Didarova Xədicədə döş qəfəsinin çoxlu sayılı güllə yaralanması, Didarova Baharın bir güllə yaralanması, döş qəfəsinin Didarov Xanqulunun dirsək nahiyəsindəki güllə yarası ilə daxil olub. Hal-hazırda əməliyyatdan sonraki dövrdədirlər və orta ağır qiymətləndirilir vəziyyətləri. Zərər çəkənlərin yaxınlarının dediklərinə görə Rəşad Məmmədovla Bahar Didarov arasında sevgi münasibətləri olub. Təxminən 1-2 ay əvvəl Rəşad Baharı qaçırıb. Lakin ailə daxilində yaranan münaqişə nəticəsində qız ata evinə qayıdıb. Bundan qəzəflənən oğlan isə qızı anasının və qardaşının evində güllələyib. Ondakı ola biz elə gəlmişdik, hadisə işləndən sonra gəlmişik. Gəlib qapının ağzında üçündə vurub, birinin əlində bıçaq olub deyir. Gəliblər, vururlar, qaçıb gediblər. Bunlar da yaralı vəziyyətdə atası götürüb gəlib. Polis əməkdaşlarının apardığı əməliyyat tədbirləri nəticəsində Rəşad Məmmədov şübhəli şəxs qismində saxlanılıb və ona məxsus toz 8 markalı tüfəng maddi sübut kimi götürülərək şöbəyə gətirilib. Faktla bağlı Salyan rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır. Xaliq Qurbanlı, Salyan. Göranboy rayonu ərazisində təmas xəttinə yaxınlaşan 3 mülki vətəndaşdan biri minaya düşüb, yaralı çətinliklə ərazidən çıxarılıb. Göranboyun Zeyvə kəndinin 3 sakini yabanı bitki olan qulançar toplamaq üçün təmas xəttinin yaxınlığına gedib. Ehtimallara görə geri dönmək istəyərkən sakinlər yolu azaraq minalanmış əraziyə daxil olublar. Minaya düşən 21 yaşlı Nurlan Kərimovu əraziyədən çıxarmaq üçün yoldaşları telefon vasitəsilə kəndə xəbər veriblər. Günorta saat 12-də baş verən partlayışdan təqribən bir neçə saat sonra hərbiçilərimiz yaralını əraziyədən çıxara biliblər. Kənd sakinləri də hadisədən xəbərsiz olduqlarını bildirirlər. Məlumata görə, yaralı Gəncə Təcili Tibbi Yardım Xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Sol ayağı amputasiya olunan xəstənin vəziyyəti ağır qiymətləndirilir. İlkin müayənə zamanı xəstədə sol baldırın aşağı üçdə bir hissəsinin travmatik amputasiyası və sağ baldırın çoxsaylı qəlpə yaraları. Xəstə şok vəziyyətində gətirilmişdir, travmatik şok. Xəstəyə ilkin cərrahi əməliyyat aparılmış, amputasiya olunmuş sahə işlənilmiş, qanaxma dayandırılmış, vəziyyəti ağır olduğu üçün hal-hazırda reanimasiya şöbəsinə yerləşdirilmişdir. Sülfiyyət Elmanqızı, Xaliq Qurbanlı, Göranboy. Bərdə rayonunda yaşayış evinə silahlı basqın olub. Gecə saatlarında evə basqın edən şəxslər ev sahibi ilə əlbəyax olublar. Zərər çəkənlərinin yaxınının səsə gəlməsindən sonra soyğunçular qaçmağa müvəffəq olublar. Hadisə rayonun Türkman kəndində baş verib. Kənd sakini Çingiz Əliyevin bildirdiyinə görə, gecə saat 3 radələrində onun evinə tanımadığı şəxslər tərəfindən basqın edilib. Evə daxil olanlar heç bir şey soruşmadan ona qarşı fiziki zor tətbiq ediblər. Çağırılmamış qonaqlar ev sahibinə bıçaqla yüngül xəsarətlər yetiriblər. Basqın edən şəxslər qaçarkən onlara məxsus gödəkçə və bir ədəd bıçaq evin həyətinə düşüb. Səsə çıxdım, gördüm nə səs, çığırışma səsi gəlir, belə pis səs gəlir. Çıxdım saat 3-4-də 5 dəqiq işləyirdi. Telefonu elə duq, əlimi telefon attım, 4-də 5 dəqiq. Çıxdım oradan baxdım ki, burada 3 nəfər düşüb qaynımın üstünə. Mən elə bir çöndüm arxaya ki, yoldaşım çağırdım ki, qağamı öldürürlər. Çingizi öldürürlər deyə mənə ikisi qaçdı, amma biri qaçmadı. Biri əməli başda qaynım tutub saxlamışdı da.
Biz çatana kadar kutkası elinden çıxdı, çıxan kimi kaçdı. Şahidlerin bildirdiğine göre, baskınçılar qonşuların oyandığını görüb kaçıblar. Yalnız bundan sonra zərər çeken Bərdə Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Zərər çeken ise onu gece saatlerinde evinde öldürmeye cəhd edənlərin kim olduğunu bilmediğini deyir. Durdum kapını bir açana açdım, bir 3-4 saniye bağlı kapının arkasında dayandım. Ama kapını açdım. Kapını açanda o evin ışığı düştü koridora. Gördüm heç kəs yoxdur. Akazıysa bunlar arkada durmuşlar, kapının arkasında. Elə başım belə çıxartmadan yumruqdan alma vurdular. Bəş vurdular. Elə bildim ki, yıxılacağım. Bu vurmağına bir də geri qayıtıb tutum bunları.